Sülh doğru qərar. Jurnalların birində dərc olunmuş məqalədə İmam Həsən əleyhissalamın sülhü barədə belə yazılmışdı. İmam Həsən əleyhissalamın Müaviyə ilə sülh sazişinə razılaşmasını məsum imamların tarixində ən ağır mərhələlərdən biri hesab etmək olar. İmamın zirvəsində dayanan İmam Həsən əleyhissalam kimi şəxsiyyətdən qeyrisinin tab gətirə bilməyəcəyi bu tarixi səbir və təmkin daim mübahisə və müzakirə mövzusuna çevrilmiş. Təəssüflər olsun ki, qərəzlilərin qərəzi və nadanların nadanlığı ucbatından bu əvəzsiz fədakarlıq təhrif edilmiş və ittihama məruz qalmışdır. Məsum imamların hamısı təqva örnəyidir. Lakin hər bir imam zəmanəsinin tələbinə görə eyni hədəfə doğru aparan yollardan birini seçmişdir. Əmir əl-Möminin Əli əleyhissalamın yolu iki mərhələdən ibarət olmuşdu. Birinci mərhələdə sükut etmiş, ikinci mərhələdə müharibə aparmışdı. İmam Həsən əleyhissalamın yolu sükut etməyi, qardaşı Hüseyn əleyhissalamın yolu isə qiyam etməyi tələb etmişdi. Həzrət Əli əleyhissalam sükut etməsəydi, uca şəhidlik məqamına yüksələ bilməzdi. Qardaşı Həsən əleyhissalamın sülhü və sükutu olmadan da Hüseyn ibn Əli əleyhissalamın fəryadı tarixə düşməzdi. İmam Həsən əleyhissalamı rahat həyat və canını düşünməkdə ittiham edənlər, həmçinin kaş ki o da şəhidliyi seçər və sabatı Kərbəlaya çevrərdi deyə arzulayanlar bilsinlər ki, çox böyük səhv edirlər. Mübarizə üsulunu düzgün seçməli. Bəlkə də şəhid olmaq İmam Həsən əleyhissalam üçün daha asan bir çıxış yolu olardı. Amma o da atası kimi İslam və müsəlmanların nicatını düşünməli və düzgün mübarizə üsulu seçməli idi. İmam Həsən əleyhissalamın düşdüyü vəziyyəti təhlil etdikdə bu qənaətə gəlirik ki, həqiqətən də hədəfə çatmaq və başuca ölmək üçün onun sülh sazişi bağlamaqdan başqa çıxış yolu yox idi. Əgər İmam Həsən əleyhissalam köməksiz qaldığı həmin məqamlarda qardaşı kimi silahlı mübarizə aparsaydı və şəhid olsaydı, imamlıq silsiləsi qırılardı. Bəlkə onun da qardaşı kimi 72 nəfər fədakar və ixlaslı silahdaşı olsaydı, o da Muaviyə ilə vuruşardı. Bir halda ki, düşmən öz təxribatları ilə silahdaşlarını onun ətrafından elə dağıtmışdı ki, hətta həyat yoldaşı belə ona suiqəst etməyə və zəhərləməyə razılaşmış, qoşunundakı dəstə başçıları onu əli-qolu bağlı Muaviyəyə təslim edəcəklərinə söz vermiş və nəhayət qoşun sərkərdəsi ona qarşı çıxmışdı. Belə bir vəziyyətdə İmam Həsən əleyhissalamın sülh sazişi bağlamaqdan başqa çarəsi qalırdımı? Bəli, onun etimad edə biləcəyi tək adam qardaşı Hüseyn idi. Hüseyn əleyhissalamın intizarını isə Aşura günü çəkirdi. Əgər İmam Həsən əleyhissalam Muaviyə ilə sülh sazişi bağlamasaydı və bu sülhnamə ilə cəmaat Muaviyənin dürüstlüyünü sınağa çəkə bilməsəydi, şübhəsiz ki, İmam Hüseyn əleyhissalam qiyamı baş verməzdi. Əgər İmam Həsən əleyhissalam Muaviyənin qarşısında şərt qoymasaydı ki, Muaviyə özünə canişin təyin etməyəcəkdir və Muaviyə də oğlu Yezidi özünə canişin təyin etməklə sülhnamənin bu şərtini pozmasaydı, Hüseynin qiyam etməyə və tərəfdarlarının da ona bəraət qazandırmağa bir əsası olmazdı. Sabat və Kərbəla hadisələri Bəni Üməyyənin həqiqi simasını ifşa etdi. Sabat və Kərbəla hadisələrini izləyən müsəlman ictimaiyyəti Bəni Üməyyə sülaləsinin və hökumətinin əsl mahiyyətini aşkarcasına gördülər. Gördülər ki, İmam Həsən əleyhissalam sülh sazişinə razılaşdı. Amma Muaviyə sülhnamənin 5 bəndindən heç birinə əməl etmədi. Razılaşmanı pozdu. Hökuməti Qur'anın qanunları və Peyğəmbər salavatullahın sünnəsi əsasında idarə etmədi. Oğlu Yezidi özünə canişin təyin etdi və İslam xilafətini həqiqi sahibinə təhvil vermədi.
minbərlərdə yenə də Həzrət Əli əleyhissalama lənət oxutdurdu və bu bidəti ləğv etmədi. Darabget xəracını İmam Həsən əleyhissalama təhvil vermədi. Həzrət Əli əleyhissalamın tərəfdarlarına və şiyələrinə zülm etməkdən çəkinmədi. Nəhayət, İmam Həsən əleyhissalamı zəhərlətdirdi. İmam Həsən əleyhissalamın soyuq müharibəsi və İmam Hüseyn əleyhissalamın qanlı və silahlı qiyamı nəticəsində çox həqiqətlər üzə çıxdı. Qafillər qəflət yuxusundan ayıldılar. Atasının arxasında döyüşən və döyüş meydanlarında şəhidliyə can ataraq qəhrəmanlıqlar göstərən İmam Həsən əleyhissalam, İslam və müsəlmanların nicatını sülh sazişində gördükdə necə də səbr və alicənablıqla bunu qəbul etdi. O, bu anda üzərinə düşən ilahi vəzifənin döyüşmək deyil, səbr etmək və sülh sazişinə razılaşmaq olduğunu gördü və vəzifəsinə əməl etdi. Bu, İmam Həsən əleyhissalamın uzaqgörənliyindən xəbər verirdi. Hansı ki, bu uzaqgörənliklə İslam dinini məhv olmaqdan xilas etdi. Onun kəskin və alovlu çıxışları öz işini gördü və qardaşının qanlı qiyamına zəmin yaratdı. Belə ki, Muaviyə artıq onun söhbətlərinin təsirindən qorxurdu və məmurlarına İmam Həsən əleyhissalamın cəmaatla söhbət etməsinə mani olmalarını əmr etmişdi. Xülasə, İmam Həsən əleyhissalam bəzilərinin qərəzlə, bəzilərinin isə nadanlıqla söylədikləri kimi sülh sazişinə can atmadı. Əksinə, ortalığa atılan fitnəni tədbirlə yatırmaq üçün bu sülh sazişinə razılaşdı.